Xoş gördük dəyərli izləyicilər. Bir neçə gün bundan əvvəl biz Rusiyadan Azərbaycana gətirilən, kəsim məqsədi üçün gətirilən iri buynuzlu malqaranın ölkəyə keçirilməsi istiqamətində bir monopoliyanın hökm sürdüyü ilə bağlı məlumat vermişdik. Həmin məlumatı biz jurnalist olaraq mənbələrdən əldə etmişdik və media üzərində bir sıra indiyə qədər dərc olunan materiallardan bu qənaətləri hasil etmişdik. Təbiidir ki, biz obyektiv media qurumu olaraq jurnalistikanın təməl prinsiplərini hər zaman riayət edirik və qarşı tərəfi video materialda adları çəkilən şəxslərin, firmalarının mövqeyini dərc etməyə hazır olduğumuzu bəyan etmişik. Material hazırlananda biz təəssüflər olsun ki, belə cəhdləri etdik, amma həmin adamlarla əlaqə saxlaya bilmədik. Bu video material yayılandan sonra geniş rezonanslı olubdur və orada adı çəkilən və bizim iddia etdiyimiz ki, bu bazarda monopolist şirkətdir. Agrora adlı şirkətin rəsmi nümayəndəsi bizimlə əlaqə saxlayıb və onların da bu məsələ ilə bağlı mövqeyinin işıqlandırılmasını xahiş edibdir. Təbii ki, biz bu istəyə böyük önəm veririk və onların mövqeyini və onların mövqeyini, yəni firmanın mövqeyini diqqətsə çatdırırıq. Deməli, Agrora MMC-nin rəsmi mövqeyi belədir ki, onlar nəinki monopoliya ilə məşğul olurlar, əksinə ölkə iqtisadiyyatına böyük töhfə verirlər. Şirkətin mövqeyində qeyd olunur ki, onların rəhbərliyində təmsil olunan şəxs Qarabağ müharibəsi qazisidir və Qarabağ qazilərinə, şəhid ailələrinə bir çox xeyriyyəçi addımlar atırlar. Lakin özləri də bildirir ki, bu o demək deyir ki, biz dövlət qanunları ilə bağlı məsuliyyətdən kənar qalmalıyıq. Heç bir halda biz monopoliya ilə məşğul ola bilmərik. Agrora MMC-nin rəsmi mövqeyi belədir ki, onların bu sahədə monopolist olması ilə bağlı səslənən iddialar doğru deyil. Şirkət iddia edir ki, ölkədə ətin idxalında heç bir monopoliya yoxdur. 40-dan çox, 50-yə yaxın şirkət bu işlə məşğul olur. Dünyanın bir çox ölkələrindən Azərbaycana ət gətirilir və müxtəlif təyinatlı bunlar ətlərdir, damazlıq üçün, saxlanmaq üçün və yəni dövlət proqramında. Təbii ki, biz bunları bilirik, amma bizim iddia etdiyimiz istiqamət Rusiya olmuşdur. Yəni, biz özümüz acım form olaraq deyirəm və Rusiyadan gətirilən yalnız kəsim üçün nəzərdə tutulan ət sahəsini biz obyektiv araşdırmışdır. Firma deyir ki, deməli, Agrora'nın mövqeyi belədir ki, məsələ bu məqsədlə Rusiyadan və Qazaxıstandan ölkəyə gətirilən və şimal sərhədlərimizdən keçirilən kəsim üçün nəzərdə tutulan ətin gətirilməsi ilə bir sıra başqa şirkətlər də məşğul olur. Hətta bizə müəyyən adlar da onlar təqdim edirlər. Məsələn, Qarabağ Agro, Agro Union, Food ZVMMC, Bodlion, Agrobest, Azərfarm, Agrora, özlərində deyirlər, Mit Group, A plus Co, MMC, Ekoferma və onlar iddia edirlər ki, belə bir çeşidli şirkətlər bu işlə məşğul olur. Tək ki, belə olsun, biz də istəyirik ki, ölkədə heç bir sayda monopoliya olmasın, çünki monopoliyanın olmamasını ölkənin prezidenti də dəfələrlə bəyan edibdir və digər qurumların rəhbərləri də bununla bağlı fikirlərini bildiriblər. Eyni zamanda Agrora MMC bildirir ki, bizim orada iddialarımız var ki, bir sıra mallar ölkəyə keçəndə müvafiq sənədləri qaydasında olmur. Bildirirlər ki, bu da həqiqətə uyğun deyil. Bir daha deyirəm, bu onların mövqeyidir və biz hörmətlə yanaşırıq. Çünki ölkənin istər qida, istər qida təhlükəsizliyi deyir, buna cavab deyə olan istər gömrük qurumları vahid pəncərə sistemində işləyir və belə malların ölkəyə gətirilməsi üçün bir çox sənədləşmə işləri aparılmalıdır. Yəni, onların hər hansı birinin qaydada olmaması imkan vermir ki, ölkəyə bir dənə də olsun diri mal keçirilsin. Hətta firmanın mövqeyi belədir ki, əgər bu mallar, deməli, iri buynuzlu mallar Rusiyanın hansısa şəhərində alınırsa belə, onun nəinki mənşəyi yoxlanılır, hətta Qida Təhlükəsizliyi Agentliyinin müvafiq deməli, bu qurumun müvafiq səlahiyyətdə əməkdaşları həmin yerə canlı olaraq gedib tanış olub və onunla bağlı rəy verirlər. Yalnız bundan sonra malqara Azərbaycana gətirilir. Biz də bir daha deyirəm ki, istərdik ki, bu sahədə doğrudan da şəffaflıq olsun və heç bir sahədə monopoliya olmasın. Çünki monopoliya
ölkənin iqtisadiyyatına ciddi ziyan vurur və sağlam rəqabəti məhdudlaşdırır. Sağlam rəqabət olmayan yerdə isə özü bilirsiniz ki, bu inzibati resurslarla tənzimlənən iqtisadiyyata gətirib çıxarır. Bu da qiymət artımına şərtləndirir. Ümid edirik ki, bu deyilənlərin hamısı həqiqətdir və biz balanslı informasiyanı çatdırdıq, biz öz mövqeyimizi ortaya qoyduq, adı çəkilən şirkət və obyektiv deməli, jurnalist mövqeyimizdən istifadə edərək bu mövqeyi bizə çatdırmağı xahiş elədi, biz də onu çatdırdıq və bu doğru nəticəni biz buraxırıq izləyicilərin öhdəsinə, özləri bir nəticə çıxararlar və ümid varıq ki, bu sahədə və digər sahələrdə də şəffaflıq hər zaman bərqərar olacaq. Təşəkkür edirəm.